Düzü bence bugün çatışmayan sadece bir gol oldu. Yani hem azarkeşler için, hem ümumiyyətcə komandamız için, hem gösterdiğimiz oyun için ve hakikaten çok dünen de bildirmiştim fikirlerimde çok dinamik, çok süratli bir komandaya karşı oynuyorduk. Ama buna bakmayarak maksimum çalıştık ki müdafiədə həddindən artık az olaq ve müdafiəni daha çok rəqib zonasında quraq. Ve İlk hissənin bir 10 dəqiqəsi hardasa biraz düşündüğümüz kimi alınmadı və həmən bəzi dəyişiklər elədik oyunun gedişatında və inanıram ki, düşünürəm ki, rəqibi həqiqətən istədiyi oyunu göstərməyə imkan vermədik rəqibə. Futbolçularıma təşəkkür edirəm, əlbəttə ki, yəni həqiqətən göründü ki, bu tam başqa bir turnirdir, tam başqa bir sürətdir, tam başqa bir mübarizədir bu turnirlər. Və inanıram ki, qarşıda biz daha da yaxşı olacağıq və buna biz borcluyuq. Çünki əgər biz bu turnirdə yaxşı uğur əldə etmək istəyiriksə, mütləq hər bir futbolçumuz daha da özlərində çox çalışmalı, oyunda daha da çox əziyyət çəkməlidir. Və həqiqətən çox istəyirdik qalib gəlməyə, çox istəkliydik. Amma inşallah qarşıdakı onlarda inanıram ki, daha yaxşı nəticə əldə edə biləcək gücümüz, potensialımız var.